Bir neçə gün öncə Səməd Seyidov çıxışında bildirmişdi ki, Azərbaycanın siyasi mühacirləri, xaricdə olan mühacirlər geri qayıtsa onların həyatında heç bir problem olmaz. Yəni tam olaraq buna zəmanət veririk. Ümumiyyətlə bu məsələni siz nə qədər real sayırsınız? Əvvəla bu təminatı yalnız ölkə prezidenti verə bilər və hüquq mühafizə qurumunun rəhbərləri verə bilər. Və əgər müəyyən bir təqibindən xaricdə qaçmağa məcbur olmuş insanların ölkəyə qayıtmasından söhbət getsə, gərək ümumi bir amnistiya elan olunsun. Ondan sonra tutaq ki, cinayət təqibinə görə xaricdə gedən vətəndaşlar geriyə qayıtsın. Səməd Səidov bilirsiniz, bir millət vəkili deyil, faktiki olaraq hüquq mühafizə orqanlarını təmsil eləmir, prezidentin adından çıxış etmək hüququ yoxdur. Eləcə də prezident ümumi bir əf eləməyib. Birincisi, buna görə bu mümkün deyil. İkincisi, siyasi mövqeyinə görə bir çox adam ölkəni tərk edir. Ölkədə siyasi situasiya həmin mühacirlərin ölkədən getdiyi situasiyadan heç birinə şərt fərqlənmir. Yəni, onda sual olunur, siz nəyə görə ölkəni tərk edəmirsiniz? Ölkədə nə dərk bir qayıdırsınız? Üçüncüsü də, bu mühacirlərin bir çox gedib artıq Avropa ölkələrində, eləsi var 10 il, 15 il, artıq o mühitdə uyğunlaşıblar. O, özlərini Avropa cəmiyyəti bir hissəsi sevirlər. Bunların Azərbaycana qayıtma, bundan sonra da hətta Azərbaycanda demokratiya olsun, hüquq rejimi olsun və s. Azərbaycan qayıtma şansları çox azdır. Və çox maraqlıdır ki, nəyə görə məhz Avropada olanlar, məsələn Rusiyada olan 2 milyon Azərbaycan niyə dəvət edilmir Azərbaycana? Məhz Avropada olan Azərbaycanlılar, halbuki Rusiya bizə məsələdə olan mühacirlərə görə siyasi təzyiq edir, onlardan bizim dövlətimizə, müstəqimizə qarşı suistifadə edir, amma Avropa mühacirlərdən siyasi alət kimi istifadə eləmir. Çox maraqlıdır, nəcə Azərbaycan hökuməti məhz Avropadakı mühacirlərin geri qayıtması, bunda çox bir səbəbi var. Avropa mühacirlərinin bir qismi Avropada hakimiyyətin əleyhinə bir müəyyən siyasi işə varırlar, müəyyən bir aktivlik göstərirlər. Avropa institutlarında, Avropa dövlətlərində, Azərbaycan haqqında, belə deyək də, bunların dili ilə desək, mənfi bir rəy yaradırlar. Amma bundan fərqli olaraq Rusiyadakilər əksinə bu yaxında da Al Capone bir təşkilat yaradı. Elan edilir ki, biz bilavasitə Rusiyanın maraqlarını müdafiə edəcəyik, Rus dövləti, biz oranın vətəndaşı və s. və s. Yəni, bu onu göstərir ki, Rusiyadakılar Azərbaycan iqtidarı üçün heç bir siyasi təhlükə törətmir. Avropadakı da siyasi təhlükə görür. Bu yüzden Avropada olan mühacirlərin ölkəyə qayıtması Azərbaycan iqtidarı üçün bu qədər önəmli, prioritet bir səviyyə gəlib çıxır. Amma yenə deyirəm, mühacir problemin bir dəfəli həlli Azərbaycandakı hüquqi siyasi rejimin beynəlxalq hüquq çərçivəsində salınmasıdır. Yəni, isə ki, bu məsələn, bir çox adamla Qarabağ münaqişəsinə görə qaçırlar. Bir çox adamla tutaq ki, buradakı biznes fəaliyyətlərinə, bir çox siyasi fəaliyyətlə qaçırlar. Ölkədə situasiya dəyişməcəyi təqdirdə bu cür insanların ölkəyə qayıdışı mümkün olmayacaq. Böyük bir qism isə, mühacirlərin böyük qismi isə demək olar ki, ölkədəki sosial-iqtisadi vəziyyətlə bağlı ölkəni tərk edir. Belə deyək, humanitar xarakterli, iş axtarmaq üçün, ailəsini dolandırmaq üçün Avropaya gediblər. Onların da Azərbaycana qayıdacağı təqdirdə iş yerləri açılmıb, yeni iş yerləri yoxdur, yüksək sosial təminat yoxdur. Belə bir vəziyyətdə Avropada tutaq ki, hər cürə sosial təminatla təmin olunmuş insanlar, işi olan insanlar nə üçün Azərbaycana qayıtmalıdır? Mənə də gəlir ki, Səməd Səidovun bu təklifi ümumi şəkildə doğrudan da yaxşı bir təklif olsa da, amma tam mənasız və boş bir təklifdir, çünki o təklifin deyir ki, bu Azərbaycanda heç bir problem yoxdur. Görünür, Səməd Səidovun ölkədəki vəziyyətdən xəbəri yoxdur. Həmin problemlər o mühacirlərin getdiyi dövrə nisbətən qat-qat artıq dərinləşirdi. Bir vaxt Azərbaycan dövlət büdcəsi 25 milyard idi, 15 milyard manatdır. Yəni həyat səviyyəsi 4 dəfə aşağı düşüb. Hansı Avropada yaşayan Azərbaycanlı ən azı o sosial həyatına görə o vəziyyəti qoyub bura gələ bilər.